Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi bestekar müğənni Rəhim Rəhimli 43 yaşında vəfat edib. Qafqaz İnfo'nun məlumatına görə ifaçı efirdə sonuncu dəfə iyulun 29-unda görünüb. O, Arbi TV-də yayımlanan İlgiz Ləzlə verilişində qonaq olub. Həmən görüntüləri təqdim edirik. Qeyd edək ki, Rəhim Rəhimli daimi xalqın ürəyində yaşayacaq. Allah rəhmət eləsin.